Şahla, sözler mi analarına göre neçecir olur? Üçüncü. Hansılardır? Şey. Ad bildiren sözler. Eşyanın neyi bildirir? Adını. Yaxşı sualları. Kim? Kim sualım? Mən nəyə verirəm? Adamlar onlara neçələr verir. Kim? Babam. Kim? Nə sualı nəyə verirəm? Cansıza və heyvanlara, bitkiyə və heyvanlara. Aferin. Banu, nə? Ev. Nə, Ayşə? Bahçe. Nə cansıza eşyədir? Oyuncaq. Nə, uşaqlar? Gənə, bax. Yaxşı, hara sualı nəyə verirəm? Əlamət bildirən sözlər nəyə deyilir? Əşyanın əlaməti bildirir. Sualları? Əlamət bildirən. Necə? Uşaqlar, necə? Mavi. Necə? Sayılı. Necə? Yaxşı. Yaxşı. Uşaqlar, hansı? Sözler. Nedir eşyanın? Hərəkətini. Sualları? Baxdı. Nə etdi? Yaxşı. Fatimə nə etdi? Yazdı. Nə etdi Fatimə? Dağıtdı. Uşaqlar nə edir? Söz. Nə edəcək? Söz edəcək. Bana bir söz de her üç halde işte de ne etti, ne edir, ne edecek. Aa, ne etti? Sildir. Ne edir? Silir. Ne edecek? Siledir. Şala, indi ben size cümle diyeceğim. Oradan istedim hareket bildiren söz seçin. Mən mektebe gittim. Gittim. İndi istedim başka bir cümle deyirəm. Orada əlamət bildiren söz seçin. Anam sarı köynək aldı. Aferin Ömərə. İndi həmin cümlədə gəlin hərəkət bildirən sözü seçək. Anam sarı köynək aldı. Anam sarı. Diqqətli olun, görün nə soruşam? Hərəkət bildirən sözlər. Hərəkət. Anam sarı köynək aldı. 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 Alanda adam hərəkət edir. İndi, yaxşı. Bəs orada ad bildirən söz hansıdır? Anam sarı köynək aldı. Anam. Köynək ad bildirir. Sarı onun əlamətidir. Yaxşı. İndi təbii hadisələri soruşam. Bax, təbii hadisələrimizi say. Təbii hadisələr. Vulkan, şimşək, zəlzələ, günəş çıxması, qarın yağması, göy qışağı, sunami. Uşaqlar, göy qurşağı dedi, düzdür mü anı? Göy qurşağı rəngini hamımız deyək. Qırmızı, qayıldı, sayır, yaşı, mavi, göy, bənövşəyir. Yaxşı, bak, idman növlərini sana görək bizə. İdman növləri, futbol, basketbol, voleybol, cimnastika, üzücü yarışı, söhbət yarışı, qaçıq yarışı, kifayətdir. At yarışı. Uşaqlar, deyin görəm, neçə cür nəqliyyat növümüz var? Dördcə. Necə nəqliyyat növlərimiz? Necə qayıqdır? Kömək eləyir uşaqlar. Batonlu qayıq. Cəmi. Katil. Katil. Yaxşı, Omar, sən bizə quru nəqliyyatları say. Maşın, avtobus, polis, kifayətdir. Hava nəqliyyatları? Bax, sən say görək. Hava şarı, təyyarə. Demədiklər kömək edir. Raket. Sanayi. Demədik yox, təyyarə deyil. Təyyarə. Bəli. Uşaqlar, yeraltı nəqliyyat, bir nəqliyyatımız var. Adı nədir? Metro. Aferin sizə. Uşaqlar, bəs neçə cür musiqi alətimiz var? Qırıq.
Necə alətlər? Sinir alətlər. Xavər, nəfəs alətlərini say. Nəfəsimizdən çaldır. Tütək, zurna, klarnet. Başqa uşaqlar? Zurna. Sən. Balaban. Balaban. İrşad, sən bizə zərb alətlərini say. Zərb, mağara, qoşan ağa. Qoşan ağa. Fatih, sizin alətlərimizi say bilərsən? Bir de sürekli say. Başka uşaqlar? Gitara, skripka, sonra ne diyelim? Tar. Çanta. Çaman. Saz. Yaxşı. Ayşe, sen bize elektrik eşyalarını say. Televizyon, telefon, kompüter. Şiret seçen, net seçen. Başka ne diyebilirim Fatime? Devam edin. Fetlaşır. Elektrik cereyanı el vurmaq olar? Yox, hayır. Atak vura bilər. Cereyan vurar, bəli. Xavər, sən lövhədə ədəd ailəsi, Fatimə, sən isə 20 dairəsində ədədləri hesablayıb sağ sol qonşunu tapacaqsan. Başlayın. Aferin sənə, düz hesablamısan. Fatimə, 17 yazmışsan. 17-nin sol qonşusu neçədir ya? 6. 6 yox? 16. 16. Yaxşı. 10 nəyin 2 qatıdır? 5. 5-in. Yaxşı. Xəbər, 7-nin 2 qatı neçədir? 14. 14 hansı ədədlərin arasındadır? 15 ilə 13. Aferin sənə. Yaxşı. 13-dən əvvəlki tək ədəd. 11. 11. Yaxşı. De görüm, 12-dən sonraki cüt ədəd. 14. Aferin. Fatih, sən lövhədə 20 dairəsindən tərkib hesablayacaqsan. Ömər, sən isə cütlələri müqayisə edəcəksən. Başlayın. Başlayın. 16, 15, 14, 13, 12, 11, 19, 8. Baxın Ömər. 8-dən 2 çıxdıq. Baxın. 13. Fatih, de görüm kütlələri. Məsəl üçün, kilogram, qram. Bunlar nəyin vahidlərdir? Kilogram, qram nəyin? Çəki vahidlərdir, kütlə vahidlərdir. Kütləni Ömər nədə ölçürük? Tərəzidə. Tərəzidə. Yaxşı, kilogram böyükdür, qram uşaqlar? Kilogram. Bir kilogram neçə qramdır? 1000. 1000 qramdır, aferin. Bano, sən lövhədə çəkiləri tarazlaşdıracaqsan, Dirşad sən isə artan, azalan sıranı tətbiq edəcəksin. Başlayaq. Rəcəld olun. Dirşad, cəld olun. İzah elə. Nə var tərəzinin bir gözündə? Bir gözündə 18 kilogram var. Bəs digər gözündə? 4 kilogram. 4 kilogram. Daş, çəki daşı var. Yaxşı. Necə elədin, tarazlaşdırdın? 18 kilogram çıxırsa 4 kilogram bərabərdə olur. 14 nəyin 2 qatı olar? 7. 7. Yaxşı. 7-nin 2 qatının sol qonşusu. 6. 7-nin 2 qatının sol qonşusu. 7-nin 2 qatı neçədir? 14. 14-ün sol qonşusu neçə olacaq? 13. Yaxşı. Yaxşı. 13-dən sonrakı tək ədəd.
13'ten sonraki tek edin. Sonra gelsin, tek olsun. Dilşat, 13'ten sonraki tek edin neçedi? 13'ten sonra tek edin. 15. 15, aferin. Vagif ve Omar, lövbede iki rəqəmli ədədlərin toplanması ve çıxılmasını yerine getirin. Açtık. Birinci misal səhv hesablamışsan. Vaqif, düzgün hesabla. Qorusunu tapacaqsan. Fatih, sən isə misalları hesablayıb, həmin o misalları müqayisə edəcəksən. Başlayın. 15, 14. Danış, Fatih. 16. Aferin Ayşe, sen de düzdün. Ayşe, 17'nin sol komşusu. 16. 16. 16 neyin iki katıdır? 8. Aferin. Fatih, 9'un sağ komşusu. 9'un sağ komşusu. Neçədir? 9'un sağı, sağı. 10. 10 neyin iki katıdır? 10. 10. 10 iki katı 20'dir. 10 neyin iki katıdır?